Masallıda keçirilən yoxlamalar nəticəsində qayda pozan sürücülər saxlanılıb. Saxlanılan sürücülərdən birinin avtomobilin narkotik vasitənin təsiri altında idarə etdiyi məlum olub. Avtomobil konstruksiya dəyişikliyinə görə saxlanıldı, sürücünün narkotik vasitənin təsiri altında olduğu aşkar edildi. Masallı rayon sakini İlqar Həşimovun narkotik vasitə qəbul etməsinə dair şübhələr yarandığından onun tibbi müayinədən keçirilməsi təmin edilib. Müayinənin nəticəsində fakt təsdiqini tapıb. Bununla yanaşı nəqliyyat vasitəsini idarə edən həmin şəxsin sürücülük vəsiqəsinin olmadığı da müəyyən olundu. O, Masallı rayon məhkəməsinin qərarı ilə 8 gün müddətində inzibati qaydada həbs edilib. Rövşən Almasoğlu, Samirə Qurbanova, Space Xəbər, Masallı.